hafta Star Life'da. Gönül Kerimova övladına toy eləyəcək. Deyim, çox az qalıb. Gön, nə demək istəyirsən? Sən böyük mü sənətkarsın? Mən lazım deyildim. Axırda da gedib çıxdıqları yer, məkan. Tüya. Bu saçı bu yolda ağartmışam. Dəyişmək fikrim də yoxdur. Bu məsələni bağlayırıq. Heç kimə mahnı verə bilmərəm. Sualı çox gözəl verirsiniz. Kim mən cavabında demeyim ki, şəxsə həyatım haqqında danışmıram, amma... Mən o eləmərəm. Mən də biraz kaprizlərim var imiş. Flora xanım ifası başqadır da, mən nə deyə bilərəm? Mənim bilavasitə sənətim bu olub. 10 nəfər düşəcək dalımızdan dız getdi burdan, dız bu yana getdi. Abala, hara gözsüz, nədir? Bu qənlər başlayıb özləri yazmağa. De gəlin, de yığılışın.